Uşaqlar, sinif yoldaşınız Fatimə hal-hazırda hərbi xidmətdə olan igid qardaşlarımız üçün şeir söyləmək istəyir. Gəlin onu bir yerdə dinləyək. Buyur Fatimə. Afərin. Şəhidlər haqqında kim şeir deyə bilər? Buyur Ayan. Şəhidlər, siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər çətin anda, siz candan qorxmadınız. Şəhidlər qəlbinizdə qərar tutub adınız. Şəhidlər deyiləndə dağ da daş dağlayır. Şəhidlər deyiləndə sellər sular çağlayır. Şəhid verən vətən başında uca tutar. Şəhid verən millət hər arzusuna çatar. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatar. Şəhidlər el obaya, yol göstərən bayandır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Uşaqlar, mən görürəm ki, siz əlinizdə şəkillər tutmuşsunuz. Bu şəkillərin içində həm şəhidlərimiz var, həm də qazilərimiz, veteranlarımız var. Birinci Qarabağ şəhidləri də var, ikinci Qarabağ şəhidləri də var. Qarabağın gözəl guşələrinin təsvirləri də var hətta. Uşaqlar, Qarabağın simvolu hansı gül idi? Afərin. Gəlin, biz videomuza yekunu bütün 44 gün ərzində hamının kiçikdən böyüyə, hamının dilində əzbər olan bir şuarla başa vuraq.